Ali Başkomandanın başçılığı altında müzəffər ordumuzun qazandığı qələbə münasibətilə dünyadan və Azərbaycandan Prezident İlham Əliyevə yazırlar. Türkiyədən Fuad Aytan. Hörmətli cənab Prezident, mən bir türk vətəndaşı kimi ata dediyim Azərbaycanla, sizin ölkənizlə, dövlətinizlə, əskərlərinizlə qürur duyuram. Var olun, sağ olun, müzəffər Ali Başkomandan. Ata-baba yurdumun yerləşdiyi torpaqların işğaldan qurtarılması məni xoşbəxt etdi. Azərbaycan üçün nələr edə biləcəyimi bilmirəm. Bir evim, biraz da pulum var, lazım olsa onları böyük məmuniyyətlə Azərbaycanın gələcəyi üçün fəda etməyə hazıram. İnşallah azad olunmuş torpaqları ziyarət etmək, həmin torpaqları öpmək arzum da həyata keçər. Sizin kimi müzəffər Ali Başkomandanın qarşısında baş əyirəm. Rusiyadan Emil Cəfərov öz ürək sözlərini belə dilə gətirib. Əziz Prezidentim, xarici dövlətdə yaşamağımıza baxmayaraq uzun illər boyu Rusiya Federasiyasında məskunlaşan mənfur qonşularımızın vətəndaşları ilə qarşılaşdıqda içimdə utanverici bir his keçirdi. Bu hissin adı Qarabağ idi. Əslində bu hissləri hər bir Azərbaycan vətəndaşı yaşayıb. Mən bu hissləri bir uzə verməsəm də, düşmənə hiss etdirməsəm də, qəlbimdə böyük əzab çəkirdim. 30 ildən sonra üzümüzə təbəssüm bəxş etdiniz. Əzimkarlıq hissini yaşatdınız. Böyük işlər gördünüz. Ölkəmizi dünya səviyyəsində təmsil etdiniz. Dünyaya sübut etdiniz ki, biz birlikdə güclüyük. Ağdam sakini Dilrubə Behbudova. Hörmətli Prezident Müzəffər Ali Başkomandan, mənim oğlum Zəngilan rayonu uğrunda gedən döyüşlərdə 1992-ci ildə itkin düşüb. Zəngilanın işğaldan azad edilməsi xəbərini eşidəndə çox qəhərləndim. Çox sevindim ki, oğlumun uğrunda vuruşduğu torpaq alındı, qisası yerdə qalmadı. Sevimli oğlum, sizi dünya durduqca yaşayasız. Siz mənə bu yaşlı vaxtımda sevinc yaşatdınız. Siz biz məcburi köçkünlərin 30 ilə yaxın olan vətən torpaq həsrətinə son qoydunuz. Arzu eləyirəm ki, bütün Qarabağ torpaqlarımız düşmən işğalından tamamilə azad olunsun, Azərbaycanımızın bütövlüyü təmin edilsin və mən sizi öz torpağımda, Ağdamda, öz evimdə çay süfrəsinə qonaq eləyim.